İlk əvvəl bu yeni dərsimizdə videonu izləyən hər bir kəsi salamlayıram. Bu dərsimizdən etibarən yeni bir mövzunu nəzərdən keçirtməyə başlayacağıq. Mövzu 1S platformasında hesablaşma mexanizmlərinin öyrənilməsinə, tətbiq edilməsinə və əldə edə biləcəyimiz bilikləri praktiki məsələlərin həll edilməsində tətbiq etməyə həsr olunacaqdır. Bundan əvvəlki dərslərimizdə biz 1S-də proqramlaşdırmanın əsasları ilə bağlı olan videolarımızda 1S platformasının mexanizmlərini, onun obyektləri və funksionalını, metod və digər alətlərini müəyyən qədər öyrənmişdik. Lakin həmin dərslərimiz bir növ bu proqramla, onun funksiyonalı ilə, bir sözlə 1S platformasında proqramlaşdırmanın əsasları ilə tanışlıq xarakteri daşıyırdı. Yəni biz həmin dərslərdə sadə əməliyyatları, sadə tapşırıq və məsələləri həll etməyə çalışırdıq. Və bu əsnada da 1S platformasının imkanları, funksiyonalı, onun obyektləri və alətlərini öyrənməyə həm də tətbiq etməyə çalışırdıq. Və artıq indi bizdə bu platformada işləmək və müəyyən məsələləri, tapşırıqları həll etmək üçün lazım olan əsas biliklərimiz artıq mövcuddur. Yəni burada qeyd etmək istəyirəm ki, biz artıq proqramın, yəni ki, baza ilə tanışlıq hissəsini bu videolarımızda həmin dərslərlə bitirmişik. Yəni bundan sonra biz çalışacağıq daha mürəkkəb məsələ və tapşırıqları, yəni konfiquratorda, platformada həll etməyə çalışaq. Hətta yadınıza gəlirsə, yəni biz keçmiş dərslərimizdə gəlin konfiquratoru açaq. 1S platformasının hətta bəzi obyektləri var idi ki, biz onlara heç toxunmadıq. Məsəl üçün bunlar hansılar idi? Baxın, registr buxalteriya, mühasibatlıq registri və yaxud da registr расчёту, hesablaşma registri. Biz hansıları öyrənmişdik? Yığım registrləri ilə tanış olmuşduq. Onların sazlamalarını, metodlarını, onlarla işləməyi öyrənmişdik. Registr сведения, məlumat registrləri ilə və yaxud da обработка, sənəd, spravочник, konstanta, yəni ümumi bəzi modullarda öz kodlarımızı yazmışdıq. Ancaq bəzi mövzular var idi ki, onlara sadəcə olaraq bəlkə adlarını da heç çəkməmişdik. Bu olsun hesablaşma registri və yaxud da mühasibatlıq registri. Yəni bundan sonra biz bu 1S platformasının digər bu birim, yəni mexanizmlarını, yəni indi adından da, mövzumuzun adından da görürsüz ki, hesablaşma mexanizmləri ilə də tanış olacağıq. Və burada da keçmiş, yəni ki, dərslərimizdə öyrəndiyimiz o bilikləri, öyrəndiyimiz alətləri, mexanizmləri, yəni obyektləri, yəni unutmayacaq. Onlardan istifadə yenə də eləyəcəyik və daha mürəkkəb və bəzən də ola bilər ki, çətin məsələ və tapşırıqların həll olunmasında da istifadə edəcəyik. Yəni biz sorğularla yenə də işləyəcəyik. Sənədlərlə də, yığım registrləri ilə də, məlumat registrləri ilə də və digər indiki bu mövzumuzun əsas baxın predmeti olan bu plan vid расчётов, hesablaşma planı növləri və hesablaşma registrləri ilə də daha ətraflı tanış olacaq. Yəni bu mövzu indiki keçəcəyimiz bundan sonraki dərslərimizin bu əsnasında. Yəni bundan sonra da bu yeni mövzu və dərslərimizdə həmin o keçmiş dərslərdə qazandığımız bilikləri qeyd etdiyim kimi mürəkkəb, praktiki məsələ və tapşırıqların həll edilməsində yenə də istifadə edəcəyik. Yəni qarşıdakı dərslərimizdə bundan qabaq öyrəndiklərimiz bizdə daha möhkəmlənəcək və onları daha geniş və ətraflı anlayacağıq. Həm də bununla bərabər yeni bilikləri də əldə etmiş olacağıq. Burada əvvəlcədən qeyd etmək istəyirəm ki, bu kurs, yəni bundan sonraki dərslərimiz 1S platformasının əsas mexanizmlərindən biri olan hesablaşma mexanizmlərinə, onun əsaslarına diqqət yetirəcəyik. Bəzi hallarda bu mövzunu, yəni bir çox proqramçılar üçün olsun və yaxud da ümumiyyətlə bu 1S-də istifadəçilər üçün belə olsun, bu mövzu platformanın belə ən çətin konseptlərindən biri kimi tanınır. Yəni biraz çətin mövzu kimi ona baxılır. Çünki öyrənəcəyimiz bu mövzu bizim gündəlik həyatda və ya digər sahələrdə gündəlik bizim qarşılaşdığımız çox da geniş, rast gəlinməyən geniş bir konsept spektrini əhatə edir. Yəni burada sizin bu mövzuya yanaşma tərzində də gərək ciddi dəyişikliklər edilməsi tələb olunur. Çünki bu mövzuları dərin
dərin və diqqətlə araşdırmalı və anlamalı olacaq. Yəni bəzi məsələləri ola bilər ki, bizə çətin gəlsin, ancaq öyrəndiyimiz zaman da görəcəyik ki, yəni 1S platformasının bu mexanizmları da heç də belə bilinən kimi həddindən çox çətin deyil. Dərs çərçivəsində standart konfiqurasiyalar üzrə, məsələn, baxın burada ZUP, əmək haqqı və insan resurslarının idarə edilməsi olsun və yaxud da sənaye müəssisələrinin idarə edilməsi, ERP, şirkət resurslarının planlaşdırılması bu standart konfiqurasiyalar olsun və yaxud da 1S mühasibət konfiqurasiyası olsun. Yəni bu kimi hazır standart konfiqurasiyalarda olan hesablaşma mexanizmlərinin təfərrüatlarına daxil olmayacaq. Yəni bunlarda olan bu hesablaşma mexanizmlərini biz nəzərdən keçirməyəcəyik. Yəni standart hansı ki artıq var. Yəni bunun əvəzinə biz hesablaşma mexanizmlərinin əsaslarını sıfırdan başlayaraq özümüz konfiqurasiya etməyə çalışacaq. Yəni bir proqramçı olaraq, yəni sıfırdan obyektlərini, registrlərini, kodunu, bütün belə onun funksionalını özümüz hazırlamağa, yəni sazlamalarını, bütün bu funksionalla bağlı məsələləri özümüz həll etməyə çalışacağıq. Biz bilirik ki, artıq bu konfiqurasiyalarda bu hesablaşma mexanizmləri var və onlarda da yəni istənilən hesabatları, nəticələri, yəni bu proqramlarla da hazır əldə olunur. Ancaq bizim bu kursumuzda, yəni ki, bu dərslərimizdə biz çalışacağıq ki, özümüz, yəni bu hazır platformalarda olan funksionalları özümüz tərtib edək və bizə lazım olan məlumatları, hesabatları özümüz, yəni ki, əldə etməyə çalışaq. Yəni bunu biz öyrənməklə gələcəkdə baxın bu hazır platforma konfiqurasiyalarda da müəyyən dəyişiklikləri edə bilmək üçün həmin bu hesablaşma mexanizminin strukturunu, mexanizmlərini bilsək, biz özümüz də onlara müdaxilə edə bilərik. Bizdəki qanunvericiliyə uyğunlaşdıra və yaxud da müəyyən dəyişiklikləri etməyi, yəni artıq öyrənmiş olacaq. Yəni bu dərs çərçivəsində də bu səbəbdən də biz sırf özümüz platformada, konfiquratorda olan bu mexanizmi, obyektlərini araşdırıb onlarla işləməyi öyrənəcəyik. Yəni kursumuzun, dərslərimizin əsas məqsədi hesablaşma mexanizmləri ilə tanış olmaq və onları özümüzün əmin şəkildə istifadə edə bilməyi öyrənməkdir. Yəni bununla da əlaqədar olaraq ilk növbədə hazırlıq işlərimizi tamamlayıb, öncədən hazırladığımız qeydləri nəzərdən keçirdikdən sonra kursun əsas mövzusuna başlayacaq. Yəni dərslərimizin, öyrənəcəyimiz bu videoların əsas mövzusuna başlayacaq. İlk addımımız, yəni hazırlıq işlərindən təlim üçün lazım olan məlumat bazasını yaratmaq olacaq. Yəni bundan qabaq da biz kursa başlayarkən bir dənə hazır tədris bazası yaratmışdıq. Yəni bu yeni mövzumuzda da bu hesablaşma mexanizmləri öyrənərkən hazır bazamız olacaq və mən bunu əvvəlki kimi, yəni bu YouTube-da videonun aşağı hissəsində təsvir bölməsində həmin bazanı sizlərlə də paylaşacağam ki, siz də o bazanı öz konfiquratorunuza, proqramınıza, yəni yükləyəsiniz deyə. Və biz bu yeni bazaya, yaradacağımız yeni bazaya əvvəlcədən hazırlanan bir karkas bazanı, yəni bir növ karkas baza dedikdə bu bazada artıq bəzi spravçniklar, sorakçalar, bəzi yığım məlumat registrləri, bəzi obyektlər yaradılmışdı, yəni ki, hazırdır. Və bu karkas bazanı, bu bizim yeni yaradacağımız bazanın içərisinə yükləyəcək. Mən sizə artıq bunu qeyd etdiyim kimi videonun altında hazır şəkildə atacağam. Yəni karkas bazada yüklənmiş olacaq. İndi soruşa bilərsiniz ki, karkas bazanın əhəmiyyəti nədir? Yəni bizim bu dərslərdə ümumi məqsədli, yəni ki, obyektlər, spravçniklar, siyahılar və s. kimi xüsusi hesablaşma mexanizmlərin obyektlərinə aid olmayan, yəni bu cür obyektləri yenidən yaratmağı və doldurmağı vaxt itirməmək üçün hazır bu karkas bazadan da istifadə edəcəyik. Yəni artıq gedib bütün xırda misal üçün da digər başqa obyektləri yaratmayaq da. Yəni bizim əsas məqsədimiz, yəni yenə də 1S platformasını açın. Burada bizdə baxın bu registr расчетов görürsüz heç bir obyekt yoxdur misal üçün. Bu və yaxud da plan vid расчетов bizim indi diqqətimiz bu mövzuda. Bu hesablaşma mexanizminin obyektləri olan baxın bu obyektlərə nəzərimiz yüklənəcək. Yəni burada biz sıfırdan yaradacağıq. Artıq digər spravçnik, yəni soraqçaların olması, yəni bunlara vaxt itirməyəcək. Standart bəzi obyektlər, yəni ki, doldurulmuş olacaq. Yenə də biz ola bilər ki, özümüz də əlavə olaraq hansısa obyektləri yaradaq başqa. Yəni karkas bazasında da artıq bu əlavə məlumatlar, obyektlər olacaq. Biz daha, yəni bunlara vaxt itirməyəcək yaratmağa. Yəni mövzumuz, yəni araşdırdığımız bu sahəyə uyğun obyektlərin üzərində əsasən işləyəcəyik. Yəni bu əsas hazırlıq işlərini tamamladıkdan sonra kursun daha mürəkkəb və maraqlı hissəsinə keçə biləcəyik. Gəlin indi ilk əvvəl yeni bazamızı yaradaq.
yəni bu baza bizə gələcəkdə bu dərs müddətində işlədəcəyimiz baza olacaq. Bunun üçün konfiquratora daxil oluruq. Buradan administrativaniya, yəni boş bazada hal-hazırda əlavə etdik biz konfiquratorda, platformada. Və administrativaniya girib "Загрузить информационную базу", məlumat bazasını yükləmək bölməsini seçirik. Və buradan daxil oluruq indi hansı ki sizin baza indi hansı papkada yüklənəcəksə ora daxil olacaqsınız. Məndə misal üçün bu papkadadır, bu qovluqdadır. Sizdə də ola bilər ki, hansısa bir başqa qovluqda olsun. Bunun üçün mən yenə də qeyd edirəm, videomuzun aşağısında təsvir bölməsində link olaraq bu bazanı, yəni karkas bazanı sizin üçün paylaşacağam ki, orada artıq, yəni əvvəlcədən tədris üçün hazırlanmış bir boş bazadır, müəyyən obyektlərdən məlumatlarla dolu olaraq. Üzərinə vuracaqsınız və burada da seçirik və bizim konfiqurasiyamız indi yenilənəcək. Və hal-hazırda bizdə indi həmin bu baza açılmış olacaq. İndi gəlin təlim konfiqurasiyamızın təlim metodoloji baxımdan necə qurulduğu barədə bir neçə söz deyək. Yəni qeyd edək ki, bunun strukturu nədir bu bazanın? Gəlin vəbşi ümumiyyətlə istifadəçi rejimində açaq, servis 1S müəssisə rejimində. Və görürük ki, belə bir sadə bir bazadır. Bunu ümumiyyətlə elə eləyək ki, taksi rejimində açılsın. Bunun nastroykası indi yükləndi birbaşa upravляемый idarə olunan formada açıldı. Keçirik burada. Bu основной расчетный kök obyektin üzərinə sıxırıq. Buradan keçirik совместимость bölməsinə. Baxın bu lap sonda olan bölməyə. Yəni kök ağacımızın xassələr palitrasında. Yəni svojstvasını da vursaz və yaxud 2 dəfə üstünə toxunsaq bu pəncərə açılacaq. Burada görürsüz rejim совместимости interfeysə. Baxın bu bölmə. Interfeysin açılma bir növ rejimi. Keçirik bura daxil və taksini seçin. Ən son belə versiyalarda belə qəşəng görsənsin deyə. Və gəlin indi bazamızı yeniləyək. Məli bu şəkildə də sizin üçün paylaşaram bu bazanı. Və istifadəçi rejimində açaq. Gördüyünüz kimi qarşımıza belə standart, yəni taksi interfeysində açılmış oldu. Burada bizdə baxın yuxarıda görürsüz hesablaşmalar, расчет, bir də kadr. Və burada da bəzi obyektlərimiz qrafik, сотрудники, справочник indi konfiqurator tərəfdə də baxacaq. Sizə verdiyim, yəni yükləyəcəyiniz bu bazada artıq bəzi obyektlər, yəni sırf hesablaşma mexanizmi ilə qeyd etdiyimiz kimi bağlı olmayan, yəni ümumi istifadə olunan belə obyektlərdir. Məsəl üçün должности, vəzifələr, hətta burada bəzi görürsünüz ki, artıq əvvəlcədən də dolmuş şəklindədir. Direktor, buxalter, bunlar adlar da lap Azərbaycanda dəyişər dərs müddətində. Əməkdaşlar, nümunə olaraq burada əməkdaşlar da var. Qrafik robot, yəni iş qrafiki. Görürsünüz bu da var. İndi bunların da doldurulması, yəni bu hələ ki sadəcə olaraq göstərim ki, bu boş baza, karkas baza bizə lazım olacaq. Yəni bu hesablaşma və 1S platformasının hesablaşma mexanizmlərini öyrənmək üçün. Sonra görürük qrafik var. Bu registr, məlumat registridir. Necə içi dolu? Misal üçün iş saatları və yaxud da bu günlərini göstərir. 6 günlük, 5 günlük. Bunlara indi elə belə baxın. Yəni bu mövzulara hələ tezdir, hələ keçici. Yəni yavaş-yavaş. Yəni deməyim ondadır ki, bu bazada artıq bu məlumat registridir, kataloq soraqçalardır, сотрудник soraqçasıdır. Yəni bunlar yaradılıb. Bir də расчёты bölməsi də bizdə var. Расчёт zarplatı görsə hələ boşdur. Yəni kateqoriya расчётов, yəni bunlara da indi fikir verməyin. Yəni bunları da inşallah biz dərs müddətində nədir hamısını aydınlaşdıraq. Sadəcə göstərmək istəyirəm ki, bu artıq sizdə belə minimum belə hazır şəkildədir ki, yəni bunlara yaratmağa vaxtımızı itirməyəcək. Ancaq bunlardan istifadə edəcək. Həm proqram kodumuzda, həm sazlamalarda, konfiquratorun belə özündə. Hətta servis bölməsində bizdə konsol zapros da var. Sorğu konsolumuz da olacaq. Hansı ki, bu da bizə mütləq şəkildə biz bunu istifadə edəcəyik. Hətta bundan qabaq ki, 1S platformasının proqramlaşdırma əsasları kursumuzda, yəni dərslərimizdə bu konsolla işləməyi öyrənmişik. Görürsüz, yəni bu konsol bu əmək haqqı hesablaşmalarını, yəni bu platformanın hesablaşma mexanizmlarını öyrənərkən də bizə lazım olacaq. Gəlin hətta bunu bağlayaq. Yəni hələlik unudun bunları. Yəni bilin ki, bu baza sizdə var. Yəni ki, harda ki başlayacaq praktik işlərimizə, proqramda, platformada işləməyə, məsələləri həll etmək, o zaman bunları istifadə edəcək. Sadəcə olaraq əvvəlcədən qeyd edeyim, hələ buna başlamamışdan qabaq biz bəzi məsələləri, belə qeydlərimizi bilməliyik. Yəni bəzi məsələləri aydınlaşdırmalıyıq. Yəni bu biraz fərqli sahədir. Yəni adi satış, alış, malın yer dəyişməsi, malın qalığı, bizim bildiyimiz bu gündəlik eşitdiyimiz bu söhbətlər deyil. Burada maaşların hesablanması ilə bağlıdır
olmalıdır. Bunun özünün tam xüsusi mexanizma sistemi var. Yəni bu fərqli yanaşma var burada. Bunun fərqli özəllikləri var. Yəni buna keçərkən bəzi məsələləri bilməliyik. İndi baxın, həmin obyektlər də görürsüz, belə minimum dərəcədə yaradılıb. Сотрудник, должность, kateqoriya расчета, qrafik работы, hamısı bunlar var. Yəni bunları tezdən vaxt itirib yaratmayacaq. Yəni qeyd etdiyimiz kimi məlumat registrimiz var, bəzi sayımlar var, перечислениyalar da var, способ расчета, sənədlər yoxdur. Bir dənə var расчет зарплаты. Bu начисление заработной платы sənədi var, hansı ki standart o platformalarda olur. O sənəddir. İnşallah onu da, bunun da içərisi yəqin ki doldurulmayıb. Biz indi bunları iş prosesində, yəni dərslərimizin bu keçdiyimiz müddətdə hamısını yəni işləməyə öyrənəcəyik. Və hətta görün, baxın, registr buxalteriya və üzr istəyirəm, bu registr расчетов bizim bu öyrənəcəyimiz mövzu budur. Yəni hesablaşma mexanizmləri. Bir də plan видов расчетов. Baxın, bu hesablaşma növləri. Bu bir də bu ən əsas obyektdir. Görürsən, orada da heç bir məlumat yoxdur hələ ki. Hələ heç yaradılmıyor. Biz sıfırdan özümüz yaradacaq və bu sazlamaların nə olduğunu hamısını aydınlaşdıracaq. Prosta hal-hazırda özü də görürsünüz ki, burada adi bu registr расчетов yığım registri kimi də ancaq fərqli özəllikləri var, sazlamaları var. Bu səbəbdən də hələ tələsmirik. Yəni bilin ki, bu baza artıq sizdə var. Karkas baza. Yəni ki, bir növ standart tədris, bizim bu tədris bazamız olacaq. Yəni bunun üzərində işləyəcək. Bunu da mən videonun altında yenə də qeyd edirəm, paylaşacağam. Siz də götürərsiniz. Yəni birlikdə əgər bir yerdə, yəni öyrəndiyimiz bilikləri praktiki tətbiq etməyə başlayanda siz də mənimlə birlikdə eləyə bilərsiniz. Yəni bir yerdə öyrənərik inşallah. Artıq bizə aydın oldu ki, bizim yəni əlimizdə tədris bazamız olacaq. Bu yeni bazamız olacaq. Yəni bu mövzumuza uyğun olaraq sıfırdan hesablaşma mexanizmlərini yığmağa çalışacağıq. Görün inşallah nə qədər tab gətirə biləcəm. Yəni çalışacağam ki, mövzunu da bu hesablaşmalar mexanizmini də 1S platformasının və hesablaşma mexanizmlərində yəni çalışarıq ki, tam belə öyrənə bilək. Qeyd etdiyim kimi bunu öyrənməyimiz bizə həm fayda olacaq standart konfiqurasiyalarda işləyən zamanda. Bu istər ZUP olsun, əmək haqqının hesablanması ilə bağlı standart konfiqurasiyalar. Siz artıq, yəni ki, burada platformanın mexanizmlərini öyrənsəz, onu siz sazlaya da biləcəksiniz. Sizə uyğun hesablaşma, yəni ki, formulalarını tətbiq etməyi, yəni harda bu nastroyka olunacaq, bunu necə sazlamalıyıq, bunun periodları necə təyin etməliyik, məlumat necə götürülür, necə sazlamalıdır. Həm bunu öyrənə biləcəksiniz, həm də gələcəkdə kimsə sizlərdən 1S platforması üzrə mütəxəssis sertifikatına imtahan versə, o zaman da bu mövzunu bilmiş olarsınız. Hesablaşma mexanizmlərinə bağlı. O zaman da sizə fayda olunacaq. Yəni bu əmək haqqının hesablanması sadəcə ZUP-da deyil, hətta ERP, kompleks avtomatizasiya bu konfiqurasiyalarda da mövcuddur. Hətta mühasibatlıq konfiqurasiyasında da, yəni sadə şəkildə də olsa, ZUP-dakı kimi olmasa da orada da var bu mexanizm. Yəni inşallah biz bunu, yəni sırf bu standartlarda olduğu kimi, yəni onların üzərindən deyil, yəni sıfırdan çalışacaq ki, özümüz yarada bilək. Yəni primitiv olacaq. Yəni onu da qeyd edeyim. Sadəcə əsaslarını öyrənəcəyik. Prosta həmin alətləri nəyə görə istifadə olunur, onları biləcəyik. Hətta sadə çalışarıq mürəkkəb məsələləri də həll etməyə. Artıq biz yeni bazanı yaratdıq. Yəqin ki, siz də yüklədiniz. Videonu pauzaya qoyub və karkas bazanı da həmçinin əlavə etdiniz bazamıza. İndi keçək növbəti məsələmizə. Baxın, hesablaşma mexanizmləri 1S platformasının ən konservativ hissəsidir. Yəni bu obyektlər ki var, registr расчет olsun, plan vid расчетов olsun, yəni konfiquratordan da sizə göstərəcəm. Yəni əsas bu dəqiqə indi biraz teorik, nəzəri mövzular olacaq. Yəni bu ilk dərslərimizdə. Yəni baxın, bu mexanizm, bu platformanın mexanizması ən konservativ mexanizmlərdəndir. Yəni bu nə deməkdir? Yəni burada hesablama mexanizmləri 1S platformasında birinci versiyadan bəri demək olar ki, heç bir dəyişikliyə uğramayıb. İndi bu bilmirəm, bu az istifadə olunur deyə və yaxud da necəsə bunlar 1S şirkəti bunu o cür mükəmməl yaradıb ki, 1S-in 8.0 versiyasından bəri demək olar qeyd olunur ki, yəni dəyişikliyə uğramayıb. Hətta siz yeni bazalar, platformanın yenilənməsində də görsəz, yəni çox az halda görərsiniz ki, nəsə dəyişikliklər olunsun. Yəni siz burada indi keçdiyimiz şeylər həm köhnə bazalarda da keçərli olacaq mövzumuz, həm
həm də yeni, yəni ki, platformalarda. Yəni orada köhnə versiyalarda olan funksional vəsazlamalar demək olar ki, hazırda da istifadə olunur. Yəni hesablaşma mexanizmləri ilə işləmə metodologiyamız, yəni öyrənmimiz çox az dəyişikliklərə uğrayıb. Yəni bu Press platformasının bu inkişaf tarixi dövründə. Artıq biz indi karkas bazamızda yüklədik. İndi bundan sonra bizim yəni məşğul olacağımız, yəni növbəti araşdıracağımız məsələlər, yəni edəcəyimiz iş əsas sahəmizin, yəni ki 1S bu platformasının hesablaşma mexanizmlərinin aid olduğu, təsir etdiyi əsas sahələrin, yəni bu hesablaşma mexanizmlərinin tətbiq etdiyi sahənin yəni müəyyən qədər təhlilinə başlamaq olacaq. Əminəm ki, hamımız bilirik ki, artıq hesablaşma mexanizmlərinin tətbiqi əsasən 99% halda əmək haqqı hesabları ilə, hesablaşmaları ilə əlaqədar. Yəni əslində də platformanın bu mexanizmi, yəni bu registr расчетов, yəni hesablaşma registri və onun digər obyekti plan vid расчетов. Yəni hər iki heç bilməyin bu nədir, bunu necə sazlanır. Yəni qeyd edirəm ki, yəni biləsiz. Yəni arada bir gözümüz bu konfiguratora da gəlsin. Yəni bizim yəni dediyimiz məsələlərin konfiguratorda da, yəni lap nəzəri baxımdan da desə, nədə əksini tapır, bu platformada da baxacaq. Yəni qeyd etdiyim kimi bütün bu mexanizmlər, yəni hesablaşma mexanizmi, yəni 1S platformasında sırf bu sahə üçün, yəni əmək haqqlarının hesablanması ilə əlaqədardır. Yəni bu hesablaşma mexanizmi sırf bunun üçün yaradılıb. Yəni bu mexanizm. Burada yəni indi mövzuya get-gedə daxil oluruq. Yəni bir məsələni də qeyd edim. Yəni mənim məqsədim burada sizə, yəni əmək haqqını, yəni qanunvericilikdəki onun tələbləri, yəni onun qaydalarını, ümumiyyətlə mən özüm də heç əmək haqqını, yəni bir mühasib deyiləm, yəni mühasiblər məndən də yaxşı bilirlər. Mən ola bilər çoxlu xətalar da eləyim. Mən sadə belə primitiv cəhətdən, yəni mənim əsas məqsədim odur ki, bu proqramlaşdırma tərəfdən, yəni bu bizim platformada olan mexanizmlərin, yəni həmin o qanunvericilikdə olan, indi mühasiblər daha yaxşı biləcək, yəni onlar daha yaxşı anlayacaq ki, mən deyəndə misal üçün period registrasiya nədir, period действия, indi onlar da yəni qeydiyyat tarixi nədir, adi bir gəlin, lap biz buradan bir plan vid расчетов obyektini yaratmaq istəsək, görəcək расчеты bölməsində misal üçün bizdə onun sazlamaları var. Biz görə biləcəyik ki, используется период действия və yaxud da period registrasiya nədir? Bütün bunları yəni anlamaq üçün ən azından da bəzən belə nəzəri tərəfini də bilməliyik. Mən yəni qeyd edirəm ki, mən sizə əmək haqqının yəni qanunda necə göstərilir, necə hesablanır, onu öyrətməyəcəm. Yəni ki, mən ola bilər xətalarım da olsun. Sadəcə ümumi bəzi məsələlər var ki, biz indi platformada proqramlaşdırdığımız zaman bəzi məsələləri biraz nəzəri baxımdan da bilməliyik. Yəni tam indi xətalarımız da olacaq, yəni mənim də xətalarım da olacaq. Onu əvvəlcədən qeyd etmək istəyirəm. Kimsə düzəltsə də kommentariyalarda yaza bilərlər, nəysə səhv desəm, eləsəm. Yəni bunu nəzərə alasın, mən özüm də yaxşı bilmirəm. Yəni əmək haqqı sırf necə hesablanır, qanunda necədir, tutulmalar necə olur, məzuniyyətlərdir, bu xəstəliklə bağlıdır. Bunları sadəcə olaraq mən teorik cəhətdən ola bilər xətalar olsun, yəni dəqiq rəqəmləri qeyd etməyim, yəni qanunvericilikdəki kimi olmasın. Ancaq bu mexanizmləri platforma tərəfdən, yəni müəyyən qədər də qeyd eləyəcəm, yəni o nəzəri məsələləri. Biz bunları, yəni bir növ başlayacağıq biz platformadan keçməyə o nəzəriyyəyə və onda da bəzi məsələlərə yəni aydınlıq gətirəcəyik. Yəni bunu da qeyd etmək istərdim ki, üzrlü sayın əgər nələrisə səhv desəm, bəlkə ola bilər terminləri düz işlətməyim filan, yəni buna göz yumarsınız inşallah. Gəlin keçək digər slaydımıza. Yəni bizə aydın oldu ki, bu hesablaşma mexanizmləri sırf əmək haqqının hesablanması üçün hazırlanmışdır. Baxın, növbəti bir, indi ki biz hesablaşma mexanizmlərinin tədqiq etdiyi, yəni aid olduğu, tətbiq edildiyi sahəni kimi araşdırırıq. Bu da əmək haqqı hesablamaları ilə bağlıdır. Burada bir məsələni xüsusilə qeyd etmək istərdik ki, əmək haqqı hesablaşmalarının əsas xarakterik xüsusiyyətlərindən biri də odur ki, o tarixə, dövrə bağlıdır. Yəni bu səbəbdən də gəlin bu hesablaşma mexanizminin tətbiq edildiyi sahənin müəyyən qədər xarakterik xüsusiyyətlərini öyrənək. Bunlardan biri də tarixə, dövrü bağlılığıdır. Yəni biz bu şəkildə, yəni bəzi bu xüsusiyyətləri bilsək, yəni bu sahə üçün olan xarakterik olan və məhz hesablaşmalar mexanizmlərinin tətbiqi zamanı diqqət
diqqət çəkən problem və əngəlləri müəyyənləşdirə biləcəyik. Yəni proqram kodunda, yəni proqramlaşdırdığımız zaman bu özəllikləri bildiyimiz zaman biz anlayacağıq ki, hansı sazlamalar necə təyin edilməlidir və hansı şəkildə bunların quruluşu, yəni ki, bir növ strukturu yaradılmalıdır. İndi də gəlin ardıcıl olaraq da həmin bu xüsusiyyətləri, bu məsələləri aydınlaşdırmağa başlayaq. Qeyd etdiyimiz kimi, onun ən əsas xüsusiyyətlərindən biri də odur ki, əmək haqqı hesablaşmaların qəti şəkildə periodlara bağlı olmalıdır. İndi bunun nə demək olduğunu tam başa düşmək üçün gəlin bir nümunə gətirək. Bu, yəni ki, iqtisadi maliyyə fəaliyyətin və əməliyyatların digər sahələrini belə yüngülvari tədqiq edək. Yəni baxaq orada bu məsələ necədir. Məsələn, operativ gəlin uçota baxsaq, operativ uçot bu bizim şirkətin gündəlik fəaliyyətinin uçotunun aparılmasıdır. Kimə nə qədər satılıb, kimə nə qədər ödənilib, kimdən nə qədər alınıb, kimə yenə də nə qədər ödənilib, malların yer dəyişməsi və s. bu kimi əməliyyatlar. Yəni bu bizim operativ uçotumuzda tədqiq edilir. Yəni bu uçot üçün azad period xarakterikdir. Yəni əmək haqqının hesablanmasından fərqli olaraq biz bildik ki, əmək haqqı hesablaşmaları qəti tarixə bağlıdır. Məsələn, operativ uçot belə deyil. Onda azad period xarakterikdir. Yəni təsərrüfat əməliyyatlarının qeydə alınmasında hər hansı bir tarixi qeyd etmək mümkündür. Yəni bu alış olsun, satış və s. üçün olsun. Çünki bu bizim daxili əməliyyatlarımızdır. Onları biz daxili məqsədlərimiz üçün istifadə edirik. Bunlar bizim bir növ operativ uçotumuzun hesablaşmalarıdır. Biz onları istənilən tarixdə yaza bilərik. Yəni sərbəstdir. Bugün yazmadıq, sabah qeydiyyata aldıq filan. Yəni bu şəkildə biz onları ötürə bilərik. Yəni bizim üçün qəti konkret tarix yoxdur ki, sən satdın, o saat yazılmalıdır filan olmalıdır. Yəni bu qeyd əslində elə də eləyə bilərsiniz. Yəni öz vaxtında da qeydim, ancaq tarix baxımından, period baxımından sərbəstdirlər. İndi gəlin baxaq bu qeyd etdiyimiz hal əmək haqqı hesablanmasına üçün də belədir ya yox. İndi təsəvvür edin ki, hansısa bir müəssisədə işləyirik və direktor bizə deyir ki, siz bu ay işlədiniz və mən bir neçə ay sonra sizə maaşı ödəyəcəyəm. Ümumiyyətlə bu indi kimə xoş gələr? Əlbəttə ki, heç kimə. Yəni ki, əmək haqqında bu belə deyil. Yəni sən istədiyin kimi olsun. Yəni birincisi əmək kollektivinin özünə xoş gəlməyəcək. İşçilər işi tərk edə bilər, şirkət böyük problemlərlə üzləşə də bilər. İkincisi də, yəni bu iş bu ilə bitmir, kollektivlə. Yəni buna, yəni ki, ikincisi də nəzarət orqanları var dövlətin. Bu vergi də ola bilər, digər yoxlama orqanları da ola bilər. Onların da bu xoşuna getməyəcək. Çünki müəyyən müddətdə bu əməliyyatların, yəni hesablaşmalarla, maaşlarla bağlı əməliyyatların icra edilməsinə nəzarət edən orqanlar adətən ola bilər ayda bir dəfə və ya kvartalda və əmək haqqlarının ödənilməsinə nəzarət edirlər və bu maaşların hesablanmasında da müəyyən ödənişlərə görə də müəyyən ödənişlər də müəssisədən də tutulur. Yəni ki, əmək haqqında mən istədiyim vaxtda filan, yəni ki, ötürmək filan şey etmək mümkündür. Qəti tarixə bağlıdır və hətta aşağıdan kollektiv buna nəzarət edəcək, öz maaşlarını almaq üçün vaxtında maaşların hesablanması üçün, həm də yuxarıdan dövlət orqan tərəflərindən də bu nəzarət olunur. Yəni qəti tarixə, yəni dövrə bağlıdır. Bunu da niyə görə qeyd edirik? İndi biz baxın, indi girib platformadadır. Yəni bu qeyd edirik, yəni sadə primitiv indi izah edirəm. Yəni qeyd etdiyim kimi mən məcəlləni, bu əmək haqqı ilə bağlı mühasib səviyyəsində bilmirəm. Yəni çox zəifəm. Ümumən mən buna yanaşıram bizim bu platformadakı obyektlə bağlı. Yəni siz özünüz görəcəksiniz, baxın periodlara, görürsüz, period действия, базовый period, periodичность, baxın görürsüz, bu period, bu əmək haqqının bu özəlliyi də ki, tarixə, dövrə bağlılığı olmağı bizim artıq bu registrlərimizdə də, obyektlərimizdə də öz əksini tapır. Bu istər period действия olsun, базовый period olsun, period registrasiya olsun və yaxud da hətta indi biz plan vid расчётов da əlavə etmək istəsək, onu da görürsüz. Зависит по period действия, yəni используется period действия və yaxud da по period registrasiya, qeydiyyat müddəti filan. Baxın görürsüz, o tarixlər, periodlar çıxır ortaya. Niyə görə? İndi çünki bu mexanizmanın, indi biz bunları bilməliyik ki, bu sabah bunu sazlayanda başa düşək ki, biz bu işarəni niyə görə qoyacağıq? Bu səbəbdən yəni bu şəkildə bilməliyik. Yəni bəzi əmək haqqı hesablaşmalarının bu ümumi qaydalarını bilib, sonra proqramlaşdıran zaman da platformada da bu məsələni, hesabatları əldə etmək üçün, məlumatları əldə etmək üçün avtomatlaşdırdığımız, yazdığımız funksiyonalda da öz əksini tapmalıdır. Beləliklə indi bizə aydın oldu ki, əmək haqqı hesablaşmaları
hesablaşmaların əsas xüsusiyyətlərindən biri onun ciddi periodik vaxtın olmasının mövcudluğudur. Bu hansı ki əmək kollektivi tərəfindən aşağıdan və müxtəlif yollarla yuxarıdan yoxlama orqanları tərəfindən nəzarət olunur. Beləliklə, əmək haqqı hesablaşmasını müzakirə edərkən, yəni bu hesablaşma mexanizmini müzakirə edərkən, hər bir hesablama sessiyasında, tutaq ki, ayda bir dəfə deyək ki, yəni qeydiyyat müddəti deyilən, adlanan müəyyən bir göstərici mövcuddur. Yəni bu ayda, yəni qeyd etdiyimiz kimi, yəni bizdə adətən əmək haqqı, yəni ay üzrə götürülür. Yəni baxın, burada da qeydiyyat müddəti adlanan bir göstərici, yəni ki, bir əlamət qarşımıza çıxacaq. İndi onu proqram tərəfdə də göstərəcəm. Yəni bunu göstərici adlandırmaq da çətindir, ancaq bu müəyyən bir xüsusiyyətdir. Yəni bu hesablaşma mexanizminə xas və ona da qeydiyyat müddəti, qeydiyyat tarixi də yəni adlandıra bilərik. Bu şəkildə adlanır. Biz də əslində ümumiyyətlə proqramda da, platformada da, 1С-də də bu hesablaşma mexanizminin bu xüsusiyyəti ilə işləyəcəyik. Yəni hər bir əmək haqqı hesablaşması, yəni bu hesablaşma sessiyası, yəni qeydiyyatı müddəti ilə xarakterizə olunur. Yəni bunu da bilməliyik. Yəni baxın bu qeydiyyat tarixi anlayışıdır. Baxın hətta gəlin platforma açın, fikir verin indi. Period действия, baxın, qeydiyyat hərəkət periodu, yəni əmək dövrü, period действия, qeydiyyat. Bu period действия, üzr istəyirəm, period действия yox. Bu bizdə period registrasiya. Gəlin keçək bu birisi. Yəni obyektlərdə də göstərmək istəyirəm ki, yəni onlarda da bu məsələlər, yəni həmin bu sazlamaların özləri də qeyd olunur. Baxın keçirik, görürsüz, зависит, misal üçün hələ ki bunu bilin. Po periodu registrasiya. İndi biz bunu sazlayanda indi daha dəqiq digər sazlamalarda bunu görəcəyik. Gör ki, baxın bu həmin bu period registrasiya, yəni biz indi platformada da görəndə bu yazıda kod, lap kodda olsun, lap indi bu hesablaşma registrinin indi virtual cədvəllərində də görəcək period registrasiya, sənəddə də görəcək. O artıq bizə aydın olur ki, bu sırf əmək, yəni ki, haqqı hesablaşmaları ilə bağlı olan bir məsələdə yaranandır. İndi bu qeydiyyat tarixini indi biz aydınlaşdıracaq ki, nədir və bu platformada indi gördüyü var. Bu sazlama nədir? İndi bizə başa düşməliyik ki, bu yaxşı reallıqda nədir? Bu period registrasiya, baxın bu qeydiyyat müddəti. Baxın, bu ümumiyyətlə bu tarix, yəni belə götürə bilərik ki, ay sayılır. Yəni message ay. Yəni ayın 1-ci tarixi. Yəni əmək haqqı hesablaşma sessiyası ilə əlaqələndirilmiş ayın başlanma tarixi. Yəni əslində isə bu bizim əmək haqqı hesablaşma sessiyası ilə bağlı olaraq müəyyən bir müddətə mühasibat hesabatında qeydiyyata saldığımız vaxtdır. Yəni bu period registrasiya elədiyimiz bu mühasibat hesabatını ki biz mühasiblər gəlir, hazırlayır. Yəni müəssisənin mühasibləri bu hesabatı hazırlayırlar. Bu növ həmin qeydiyyata salmağımızın bir növ vaxtıdır. Bir qayda olaraq ayda bir dəfə əmək haqqını hesablamalıyıq və ona əsasən hesabat verməliyik. Yəni əmək haqqı hesablaşmasının maliyyə hesabında qeydiyyatı üçün müəyyən hesabların, bu debit ola bilər, yəni hesabların debitinə və əmək haqqı hesablarının misal üçün kreditinə mədaxillər olunacaq. İndi burada ola bilər səhv yazılıb. Mən bu internetdən götürüb hazırlamışam. Yəni bu debitə, kreditə müəyyən, görürsüz, yanvar ayı üçün, fevral ayı üçün, aprel ayı üçün mühasibin hazırladığı bir növ hesabat, həm debitə, həm kreditə bir növ mədaxillər olunur. Həmin bu məbləğlər hesablanır. Yəni bu hesablaşma mexanizminin vasitəsilə əldə olunan məlumatlar əsasında. İndi hansı ki biz çalışacağıq ki, bunu proqramda avtomatlaşdıraq, bizim üçün avtomatik hesablasın. Yəni biz sadəcə məlumatları əlavə edəcəyik, proqram özü bizim üçün bu mürəkkəb mexanizmdə həmin hesabları, rəqəmləri, nəticələri, onların hesabatını bizim üçün əldə etsin deyə. Baxın, həmin bu hesablaşma məbləği də hər hansı bir müəssisənin əmək haqqı fondunun müəyyən bir məbləğini də ifadə edir. Yəni ki, bu hansı ki hesablar üzrə debit olsun, kredit olsun ki, hesablanacaq məbləğlər var. Bir növ əmək haqqı fondu müəyyən bir məbləğini ifadə edir müəssisənin. Nəzarət orqanları da, yəni dövlət tərəfindən bu məbləğə görə öz vergi hesablama və ödənişlərə nəzarət
nəzarətlərini həyata keçirdirlər. Yəni ki, biz artıq bilirik ki, baxın, platformamızda bu period registrasiya artıq nə deməkdir? Yəni biz bu periodu eşidəndə çaşmayaq. Bilək ki, bu bizim müəssisənin bir növ maaşların hesablanması ilə bağlı, onun qeydiyyata alındığı, yəni hesablandığı tarixdir. Yəni baxın, bu şəkildə görürsüz, biz yavaş-yavaş proqramın da, yəni ki, bu obyektlərinin də olan sazlamalarını da təyin edəcək. Yəni bunu birbaşa mən götürüb belə də deyə bilərdim. Burada bunu seç, onu elə filan. Burada bir dənə konfiqurasiyanı yarada bilərdim, ancaq istəmədim ki, belə olsun. İstədim ki, həm də sıfırdan yəni anlayaq, başa düşək ki, bunların reallıqda əksi nədir ki, tam başa düşək. Sabah gələcəkdə də biz istənilən dəyişikliyi eləyəndə tam indi mühasib özü otursun, burada necə lazımdır onu seçə bilsin. Yəni bu hesablaşma mexanizmini həm standart konfiqurasiyalarda değişə bilsin, həm də hətta platformada özü girib konfiquratorda da nəsə əlavələrini, dəyişikliklərini eləyə bilsin deyə. Bu şəkildə yəni öyrənirik. Deyirəm, ola bilər nəsə xətalarım olsun. Yəni mən tam yaxşı bilmirəm bu əmək haqqı hesablaşmalarını. Yəni nəzəri olaraq, yəni düz mənim işim kod yazmaq, proqramlaşdırma tərəfdə, ancaq bu mexanizmlərini də indi sizinlə bir yerdə öyrənirik. Yəni indi çalışacağam bu nəzəri cəhətdən də mövzuları da belə düzgün hazırlaya bilim. Yəni burada ola bilər ki, terminlərdə zətdə xətam olsun. İnşallah siz bu kommentariyalarda xətalarımı qeyd eləyərsiniz. İndi artıq biz bu qeydiyyat müddəti, bu konseptinə, bu bir növ anlayışına dair özümüz təyinatı verdik, aydınlaşdırdıqdan sonra gəlin indi əmək haqqı ödənişi sistemlərini daha, yəni ki, hesablaşma sistemlərini, hesablaşma formullarını bir sözlə, bu hesablaşma mexanizmlərini daha biraz ətraflı müzakirə eləyək. Yəni ki, əmək haqqı hesablaşması zamanı tətbiq olunan, yəni proqram dilində desək, tətbiq olunan hesablama alqoritmlərini nəzərdən keçirdək. İndi keçirik o biri slaydımıza. İndi bu slaydımızda qarşınızda əmək haqqı hesablama sistemləri və hesablama formulaları, yəni alqoritmləri, yəni göstərilib. İndi biz bunları yenə də qeyd edirəm ki, yəni müəyyən qədər sadə, primitiv də olsa başa düşməliyik ki, sabah bu proqramlaşdırmaq zamanı, yəni ki, əmək haqqının hesablaşmalarını aparmaq üçün yazacağımız funksionalda, proqram kodunda, sazlamalarda niyə görə təyin edəcəksə, onu bilmək üçün bu bəzi məqamları, yəni aydınlaşdırmalıyıq, yəni bilməliyik bu sistemləri, bu formula, alqoritmləri. Yəni bu qeyd etdiyim kimi adi bu operativ idarəetmə uçotunda olduğu kimi satış, alış, yəni maya satış qiymətindən çıxsın, xeyri hesablasın, bu şəkildə deyil. Yəni burada biraz sistem başqa cürdür. Bu səbəbdən də 1S platformasında da hesablaşma mexanizmlərinin, obyektlərin sazlanmaları da fərqlidir. Yəni bu sazlanmaları da biz etmək üçün, yəni kör-köranə yəni etməyək. Yəni bilək ki, sabah nəyisə seçəndə bilək ki, niyə görə bunu etdik? Nəyə görə bu hesablanacaq? Yəni ki, düzgün nəticəni ala bilmək üçün konfiquratorda, yəni proqramımızı yazmaq üçün və yaxud da standart bir proqramda nəyisə dəyişmək istəsəz, bu məsələləri ən azından platformada, yəni onun xassələrində, yəni sazlamalarında onların adlarını, yəni aydınlaşdırmaq, yəni reallıqla necə bağlıdırsa onu təyin etməliyik. Baxın, indi bizdə bir növ bu əmək haqqı hesablama sistemləri nə şəkildə olur? Burada indi mən rus dilində götürmüşəm adlarını. Prostaya povremenная, yəni mən bunu belə tərcümə etdim. Sadə vaxtlı əmək haqqı ödəniş sistemi, yəni vaxta bağlı, perioda bağlı, yəni ki, bu sistem, bu form, bu alqoritm bu şəkildədir. İndi aydınlaşdıracağıq ki, nədir? Bunu da bir növünü göstərirəm. Yəni hansı ki, bunlar da yəni biz öz alqoritmimizdə tətbiq edəcəyik, yəni proqramlaşdıran zaman, hazırladığımız zaman. Yəni görəcəksiniz ki, yəni ki, bu ümumən bunların ən azından anlayışlarını yəni bilməliyik. Burada görürük ki, bu sadə vaxta bağlı əmək haqqı ödəniş sistemi görürük ki, iki növü də ola bilər. Bu saat dərəcəsinə görə почасовой tarifo rus dilində belə gedir. Yəni burada formula necədir? İş saatlarının sayı vurulsun, iş saatlarını bu saat dərəcəsinə, yəni onun təyin olunmuş məbləğə, yəni hər iş saatı üçün vurulur və nəticə olaraq bu həmin əmək haqqı məbləğinin начислениясы hesablanır, bərabərdir. Bu saat dərəcəsinə görə. İndi baxın, bunları indi biz gələcəkdə də bu obyektlərimizə sazlayan zaman
bu formulaları necə biz təşkil edəcəyik? Həm proqram kodumuzda, həm də obyektlərimizdə 1S platformasının bu hesablaşma mexanizmlərində. İndi artıq bizə aydındır ki, bu sadə vaxtlı əmək haqqı ödəniş sistemi bir növ. İndi özünüz tutacaqsınız biz nəyə doğru gedəcəm. Mən də o platformada da bunun əksini göstərəcəm sizə. Yəni necə təyin olunur, yəni nəyə görə bunları qeyd eləyirik. Bir də var aylıq aklad, aklada görə, yəni aylıq maaşa görə. Bu message numa akladı. Burada işçinin, yəni maaşı akladı, yəni stavka kimi təyin olunur. Yəni təyin olunmuş işçinin maaşı var, aklad. Və o bölünür ayda iş günlərinin sayına. Yəni ki, biz çıxırıq buradan istirahət günlərini, bayram günlərini və bir növ norma iş saatlarını. Yəni ki, indi lap dərinliyinə getməyəcəm. Yəni ümumən sadə şəkildə. Bu bölünür. Yəni biz məbləği necə hesablanır? Yəni ki, maaş. Həmin bu ona təyin olunub da ki, 600 manat maaş bölünür iş günlərinin sayına və vurulur faktiki işlədiyi, yəni işə çıxdığı, işdə iştirak elədiyi günlərin sayına və nəticəsi bir növ əldə olunur. Yəni biri sırf saatla bağlı idi. Yəni bu daha çox bu istifadə olunmur. Daha ən çox istifadə olunan, yəni standart budur. Yəni burada biz indi ayda iş günlərini saydıq, iş saatlarını da saya bilərdik. İndi misal üçün biri var qrafikada göstərir 1 və yaxud da 7-8 saatla, qısa günlərdə 7 saat, 6 saat və yaxud da 8 saat bu şəkildə də hesablama olar. Bir də var sırf saatla, saat dərəcəsinə görə də var. Yəni bunu da bilək. Yəni bu şəkildə də formula var. Bir də var aklada, yəni aylıq stavkaya maaşa görə hesablanan, qeyd etdiyimiz kimi maaş aklad bölünür ayda iş günlərinin sayına və vurulur faktiki iş günlərinin sayına, yəni işlədiyi günlərin. İndi bunlar necə hesablanacaq? Bunlar necə avtomatik faktiki iş günlərini, norma iş günlərinə necə məbləği çıxartır? Hamısı proqram eləyəcək. Biz sadəcə olaraq proqrama bunu necə etmək lazım oldu? Onun bu obyektləri ilə, yəni ki, bu hesablaşma registrinə məlumatları otuzduranda və yaxud da bu plan vid расчетов hesablaşma, əmək haqqının hesablaşma növlərini də əsas hesablaşma növü, əlavə, дополнительный, onların indi hamısını yavaş-yavaş mövzuları aydınlaşdıra keçəcəyik. Həm də qeyd etmək lazımdır ki, burada, yəni bu iş saatlarına görə də lap məbləğ hesablansa, yəni son məbləğ bir növ burada indi burada sadə şəkildə qeyd etmişik. Bu misal üçün dövlətin, yəni orqanlar tərəfindən təyin olunmuş tutulmalar, çıxımlar, yəni bunlar hamısı hesablandıqdan sonra, yəni işçinin əmək haqqısı, yəni ki, son olaraq çıxacaq. Həm bu saat dərəcəsinə görə olan bu alqoritmdə, bu hesablama sistemində, həm də aylıq aklada görə, yəni maaşa görə olan bu iş günləri və norma iş günləri və faktiki iş günlərinə görə təyin olan məbləğdən də həmçinin tutulmalar, çıxılmalar hamısı çıxıldıqdan sonra bu ümumi işçinin maaşı məbləği sayılacaq. Yəni bu sadə primitivdir. Yəni bilək ki, biri var sadə vaxtlı əmək haqqı ödəniş sistemləri, prostaya povremenная. Bu bizim birinci bu alqoritmlər. Yəni ki, tanış olaq ki, ümumiyyətlə necə hesablanır. Yəni burada alışda, satışda o biri mexanizmlərdə, yəni platformamızın bizə asan idi. Satış var, alış var, yığım registrini doldururduq və hesabatda satışların, alışların borcları çıxardırdıq. Ancaq əmək haqqında biraz, yəni ki, bu onun, yəni bu mexanizma tam fərqlidir. Yəni qeyd etdiyim kimi biz çalışacağıq. Mən sizə əmək haqqının yəni hesablanmasını öyrətmirəm, yəni mühasib kimi. Sadəcə proqramlaşdırma zamanı bizim bu obyektlərimiz üçün, mexanizmlər üçün lazım olan bəzi məqamlar var ki, onları bilməliyik istifadə etdiyimiz zaman ona görə öyrənirik. Ola bilər qeyd edirəm, yenə də xətalarım da olsun, üzrlü sayın. Yəni burada da bir məsələni də unutdum qeyd etməyə bu faktiki iş günləri ilə bağlı. Tutaq ki, işçinin maaşı əgər 600 manatsa və normasına bölündükdən sonra faktiki iş günləri az olsa, istərsəməz o 600 manat ala bilməyəcək. Yəni biri var tam günləri işləsə, faktiki iş günləri əgər bu norma iş günlərinə bərabər olsa, tam maaşı alacaq, yəni hesablanacaq. Əgər bərabər olmasa ola bilər az olsun. Burada indi bir məsələni də qeyd etmək istərdik. Yəni baxın bu görürsüz burada vaxt kəlməsi var, yəni vaxt məsələsi var. Ümumiyyətlə bu sadə saatlı əmək haqqı bu ödəniş sistemi digər buna oxşar indi sistemlər kimi işlənmiş vaxtın sayına bağlıdır. Yəni özünüz artıq biz yəni platformada keçsək görəcəyik ki, baxın независит görürsüz. İndi bizə aydındır ki, bu nədən asılı olacaq? Period действия, vaxt. Biz yavaş-yavaş bu qeyd etdiyimiz bu sazlamaları da baxın, bu qrafik nə üçündür? Period действия niyə qoymalıyıq, qoymamalıyıq? Baxın yavaş-yavaş anlaya biləcəyik.
Yəni burada görürsüz ki, bu sistemdə, bu sadə iş vaxtlı əmək haqqı sistemlərində saat dərəcəsinə görə olsun, aylıq oklada görə olsun. Yəni bu povremenная, простая povremenная, bu sadə vaxtlı əmək haqqı sistemi, yəni vaxta bağlıdır. Yəni o mütləq, yəni ki, bu görür ki, ayda iş günlərinin sayı olsun, faktiki iş günlərinin sayı olsun. Yəni vaxta bağlılığı var. Yavaş-yavaş da bu açıram arada bir ki, bu bizim bu hesablaşma registrimizdəki də sazlamalar da, yəni bir növ bu sazlamaların nə olduğunu yavaş-yavaş anlayırıq ki, bunları biz indi yaradarkən proqramda nəyi necə təyin etməliyik, onları bilmək üçün. Yəni ki, ümumiyyətlə bu sistemdə əmək haqqı həmin müəyyən edilmiş ya saata, ya gün dərəcəsini, ya bu saatları, yəni vaxtlar, onlar üçün bu saat dərəcəsi buna tutaq ki, stavka, yəni qoyulub, ona vurulacaq. Burada isə məsəl üçün iş günlərinin tutaq ki, sayına vurularaq işçinin faktiki işlədiyi saat və gün sayına əsaslanaraq bu məbləğ hesablanmış olur bu sistemlərdə. Yəni bir sözlə bu sistem, yəni daha geniş, müxtəlif sahələrdə, yəni geniş ən tətbiq olunan sistemdir əmək haqqının hesablanması ilə bağlı və faktiki iş fəaliyyətinə əsaslanan sadə və şəffaf bir əmək haqqı ödənişi üsulunu təmin edir. Yəni bu sistemlər, yəni bu daha çox, yəni ki, istifadə olunandır. İndi gəlin keçək digər. İndi ola bilər, yəni dəyişikliklər ola bilər. Yəni bitmir, çoxdur. Yəni geniş mövzudur. Yəni bazı əsas şeyləri bilmək mütləq lazımdır ki, biz keçək konfiquratorda. Mən bu dəqiqə keçə bilmirəm. Yəni burada qeyd etdiyimiz məsələləri aydınlaşdırmadan keçsək, bizə qaranlıq qalacaq. Yəni tam öyrənə bilməyəcək. Kör-körənə nəyisə düzəldəcək, ancaq sonra dəyişiklik edəndə bunu mən niyə qoydum, burada mən niyə tarixi seçmişəm, period действия nə idi, period registrasiya, baza period nədir? Bunları yəni bilmək üçün bu məsələləri müəyyən qədər də toxunmalıyıq. Yəni bilirəm dərs uzanır, yəni mövzu, yəni giriş hissə belə biraz geniş olacaq. Yəni ki, bu nəzəri teoriyaları da mütləq şəkildə qeyd etməliyik. Yəni sadə dildə, yəni səhv də, xətalı da olsa, ümumən bu mexanizmaya uyğun gələn hissələrini mən qeyd edirəm. Qeyd edirəm ki, yəni yenə də təkrar edirəm ki, mühasiblər bu məsələləri məndən yaxşı bilirlər. Mən ola bilər terminlərdə də xətam olsun. Mən sadəcə olaraq proqramlaşdırma tərəfdən istəyirəm bu şəkildə qeyd edeyim. İndi digər gəlin keçək növbəti bu hesablaşma sistemimizə. Baxın, əmək bu haqqının hesablaşma sisteminin digər növü bu əmək haqqı vaxtlı, yəni əmək vaxtlı mükafatlı. Povremenная премиальная. Rus dilində də qeyd edirəm, kimsə bunu daha ətraflı tərcümə eləyə bilsə. Yəni bu belə bir əmək haqqı ödəniş sistemi də var. Bu demək olar ki, eyni bizim bundan qabaqki, yəni bu sistemimiz kimidir. Yəni baxın bu indi götürərik bu aylıq oklada görə. Sadəcə olaraq burada nədir? Premiya, mükafat. İndi biz bu sistemi indi nəzərdən, bu formulanı, alqoritmi, bu hesablaşma alqoritmi nəzərdən keçsək, yəni ki, bu vaxtlı mükafatlı əmək haqqının hesablaşma, yəni sistemini nəzərdən keçirdirik. Burada əmək haqqı bu oklad əsaslı, hansı ki, bundan qabaqki slaydımızda qeyd etmişdik. Əvvəlcə bu oklad əsasında hesablanan, yəni birinci baxın bu hissədə yuxarıda görürsüz, vaxtdan asılı olan məbləği hesablamaq üçün aparılır ilk növbədə. Bu sadəcə işçinin alacağı məbləğdir ki, əgər əmək haqqı işçi üçün yalnız bu sabit oklada əsaslanaraq hesablanmış olsaydı, yəni bu mükafatlı sistemdə olmasaydı, yəni adi qaydada bundan qabaqki bizim o formuladakı kimi. Burada birinci yenə də işçinin maaşı birinci növbədə oklad, onun maaşı vurulur iş günlərinin sayına, bölünür iş günlərinin sayına və vurulur faktiki iş günlərinin sayına. Az olar, çox olar, yəni az çox olmayacaq, yəni ya bərabər olacaq ona təyin olunmuş maaşa və yaxud da ola bilər ki, az faktiki iş günü az çıxıbsa, işə çıxa bilməyibsə, o zaman bu məbləğ az da ola bilər. Bu birinci məbləğ hesablanır. İndi bonus faizi isə ikinci, hansı ki, mükafat. Necə adından da görsənir ki, vaxtlı əmək haqqı sistemi sadəcə olaraq mükafatlıdır. Yəni ki, bu formula ilə də işçiyə maaşlar verilə bilər. Yəni bu da bir növ. İndi yavaş-yavaş birdən-birə tələsib girmək istəmirəm sizə. Baxın bu plan, vid, расчет, onlara artıq gəlir ki, baxın bu növlərdir. Основные начисления, дополнительные начисления, оклад, премия. Baxın bu
maaş, sonra mükafat, otpusknoy falan yavaş-yavaş bu növlərə, bu hesablaşma növlərinə giririk. Yəni birdən-birə, yəni girib burdan yaratmırıq. Yəni sıfırdan demək olar ki, dəqiqləşdirə keçəcəyik inşallah. Burada da baxın, ikinci bu növdə olan bu hesablaşma form sistemində sonra bu həmin mükafat faizi hesablanmalıdır. Yəni mükafat faizi təyin olunmalıdır. Birinci işçinin aklada görə maaşı hesablanır. Sonra bu məbləğ aklada görə əldə olunan məbləğ vurulur həmin o faizə. Yəni tutaq ki, təyin olunub 10% ya 20%. İndi bizə də ikili rəqəm lazımdır deyə biz o vurulan bu məbləği bölürük 100-ə və mükafatın məbləğini əldə etmiş oluruq. Bu üçüncü hissədə isə, yəni işçinin indi maaşı necə hesablanacaq? Həmin aklada görə olan məbləğ və mükafat məbləği sadə və primitiv. Yəni çox asandır. Yəni belə baxsaq bu formulada, yəni indi çox danışırıq. Yəni mən əlaqələndirirəm yavaş-yavaş ki, platformanın mexanizmləri ilə bunları. Yəni gör ki, yəni belə baxanda bu hesablaşma sistemlərində çətin bir şey yoxdur. Saat dərəcəsinə görə olan sistemdə bu saatın stavkasına görə vurulur. Aylıq aklada görə, maaşa görə olan iş günləri normal iş günlərinə bölünür, vurulur faktiki işlərinə və işçinin maaşı bu şəkildə hesablanır. Digər sistemdə isə mükafatla olan sistemdə burada birinci növbədə aklad hesablanır. Sonra mükafat təyin olunur. Yəni mükafat bir növ aklada görə. Mükafat faizi də tutaq ki, təyin olub ki, 20%dir bizim müəssisədə işçinin. İndi həmin mükafat məbləği də əldə olunur və üçüncü bu edəcəyimiz riyazi əməliyyatda da aklad maaş toplanır mükafata və işçinin maaşını əldə edirik. Yəni bu sadədir əslində. İndi burada çox məsələlər, çox sistemlər müdaxilə edə bilər bu məbləğin yaranmasına. Yavaş-yavaş keçəcək onlara. Bir növ bu məbləğ də bu şəkildə vaxtlı mükafatlı məbləğ bir növ hesablanmış olur saata görə. Burada da görürük ki, bu sistemdə də bu işçinin bir növ əmək haqqının hesablanması vaxta bağlıdır, yəni vaxta görədir. Sadəcə olaraq bu mükafat faizi ilə mükafat məbləği isə birinci akladdan əldə olunmuş məbləğə görə təyin olunur və həmin məbləğ vurulur, əldə olunur və toplanır maaşın üzərinə. Bu şəkildə də tam maaş hesablanmış olur. Bu sadə qayda ilə. İndi sonra da bu əldə olunmuş məbləğdən də tutulmalar çıxarılır, yəni çıxışlar, yəni hansı ki məbləğlər çıxarılmalıdır, çıxarılır və işçiyə tam maaş belə əldə olunur. Yəni o tutulmaları da qeyd edeyim, yəni nəzərinizdə olsun. Yəni gələcəkdə bilək ki, sonra o tutulma da nədir? Bu hamısının sazlamalarını biz təyin edəcəyik. Burada bir məsələ də yəni qeyd olunmalıdır. O da nə ilə bağlıdır? Yəni görürsüz ki, bu əmək haqqı sistemində, yəni bundan qabaqkıda bizdə bu formulada sadə idi. Yəni ki, bu aylıq aklad ayrıca bir növ sistemdir, hesablaşma sistemi, yəni maaşın hesablanması. Bir də var saata görə, bu da başqadır. Həm də qeyd etdik ki, ən çox istifadə olunan budur. Ancaq burada görürük ki, baxın, bu sistemdə isə əmək haqqı vaxtlı mükafatlı. Yəni mən niyə görə qeyd edirəm? Bu sazlamalar baxımından bizə burada nə maraqlandırır? Yəni platforma, proqramçıya bizə nə maraqlıdır ki, biz sabah bunun üçün, yəni proqram yazanda indi belə bir hal ola bilər bu sistemdəki kimi. Bu nədir? Biz baxırıq ki, bizim bu sistemdə burada fikir versəz iki hissə var. Bu bir növ bunu adlandıraq fraksiya belə qeyd edək. Yəni iki hissədir. Birinci görürük ki, burada ya saatlı ola bilərdi burada, bu birinci hissədə və yaxud da ola bilərdi aklada, yəni aylıq maaşa görə. Necə ki, indi bu nümunəmizdə bu şəkildədir. Bu görürsüz ki, birinci fraksiyadır. Ancaq bu mükafatın faizi, yəni bu mükafatın özü, yəni bu baxın bir növ görürsüz fraksiya gəlir. Yəni yeni bir bizim bu 1S-də plan vid rasçotamız. Biri aklad idi, maaş idi. Baxın burada indi yaradacaq gələcəkdə bu birinci. Bu ikinci isə baxın bu premiya, mükafat indi bu da olacaq burada. Yəni ki, bunun içərisində bu plan növ ki yaradacaq, biz tutaq ki asnavını, yəni siz bəlkə də indi görmürsüz standart platformalarda. Onun içərisinə biz element əlavə edəcəyik. Yəni ki, aklad, premiya. Baxın burada görürsüz aklad indi yavaş-yavaş bizə aydın olur bu hesablaşma sistemində. Və ondan asılı olan baxın bu ikinci. Görürsüz bu mükafat faizi. İndi biz görürük ki, biz mükafatı necə əldə edə bilərik? Ancaq bu aklad hesablanıbsa. Görürsüz artıq
artıq indi istəmirəm lap birdən vurum məsələnin girişə. İndi yavaş-yavaş keçəcək. Yəni qeyd edirəm ki, artıq siz nəzərinizdə saxlayın. Bu hesablaşma növü bir, maaş hesablaşma növü, mükafat hesablaşma növü, hansı ki biz bunları sonra obyektlər olaraq yaradacağıq. Bunlar avtomatik olaraq hesablansın, bizə nəticəni versin deyə. Onun sazlamalarını, vaxta bağlılıqlarını, olub olmamaqları təyin olunacaq. Yavaş-yavaş gedirik indi. Bilirəm ola bilər uzun danışıram ancaq, yəni özümə də aydınlaşdırıram, sizə də aydınlaşdırıram. Bir yerdə öyrənirik. İndi burada bu premiya faizi, yəni bu əmək haqqında asılı olmaqla birlikdə, həm də görürük ki, bu özü də işlənmiş, yəni həmçinin də bu işlənmiş vaxta əsaslanaraq hesablanır. Yəni bunun üçün vaxt baza, vaxtı baxın bu əmək. Görürsüz, yenə də qayıdıram bura. Baxın bu period действия. Görürsüz, yandırıram, bu aktiv deyil. Yandırıram, aktivləşir. Görürsüz, bizdən deyir qrafik ver mənə. İndi gələcəkdə biz yazanda biləcəyik niyə bunu biz asan da olacaq. Özünüz görəcəksiniz. Yəni proqramlar indi çox danışıram, proqramlaşdıranda siz tutacaqsınız. Yəni bu qeyd etdiyim əlaqələri bildikdən sonra sizə çox rahat olacaq məsələləri həll etməyə. Yəni bu period действиямız baxın burada. O bizdən indi bilirik ki, aydın olur ki, bu özü də vaxtdan da asılı olur. Yəni bu iş, aklad, bu növün, bu fraksiyanın. Yəni bunu bilin. Baxın, yəni qeyd etdiyim kimi bu iki hissənin olmağı, əmək haqqı məbləği, baxın bu aklada görə və bonus məbləği, yəni bu mükafat məbləği kimi adlandırılır. Baxın, bu bizim indi qeyd etdiyimiz hesablama növləri. Baxın, ona gəlirik. Hansı ki biz bunları obyekt olaraq yaradacağıq. Baxın, bu plan vid расчет. Hansı ki bizim sənədimiz ki keçəndə onlar bu sənədə, baxın, indi hələ ki əlavə olunmuyor. Biz bu sənədi işləyəndə gələcəkdə biz həmin hesablaşma növlərini təyin eləyəcək. Bizim obyektlərimiz olacaq. Necə ki nomenklaturamız var idi, bu obyektlər. Bizim indi plan vid расчетовda maaşları hesablamaq üçün hesablaşma, yəni ki obyektlərimiz, hesablaşma növləri, plan vid расчетları biz özümüz də işləyəcəyik. İndi baxın, bunlar da bir növ indidən, yəni ki ilkin addımımızı atırıq. Bu bizim hesablaşma növlərimizi bizi bir növ təyin edəcək gələcəkdə. İndi aydın da olur ki bizə bunlar biraz mühasibatlıq, yəni proqramlarında da belə ödəniş komponentləri, bu hissələr, bu fraksiyalar, hesablaşma növləri, yəni plan vid расчетов, bunlar baxın bu kimi təyin olunur. Yəni bizim halda bu bizim üçün, bu yəni qeyd etdiyimiz məsələlər, bu sistemdə bu iki hissə, əmək haqqı məbləği hesablaşma növü və mükafat premiya hesablaşma növü olaraq iki hesablaşma növünə ayrılacaq. Və gələcəkdə də biz bu adlarla bunlara istinad edəcəyik. Yəni bu məsələni də inşallah aydınlaşdırmış olduq. İndi bu vaxta kimi, indi dərsimizin bu hissəsinə kimi biz yalnız vaxtla bağlı, yəni vaxtdan asılı olan, necə ki əmək haqqı işçi üçün bu sistemdə işçinin maaşı onun işlədiyi günlərin və yaxud da saatlara görə hesablanırsa, bu sistemlərin vaxta bağlı olan sistemləri müzakirə etdik. Həmçinin də vaxta bağlı olmayan ikinci bir əmək haqqı sistemi kateqoriyası da mövcuddur ki, yəni bu şəkildə deyil. Orada alqoritm, formula başqadır. Onu da nəzərdən keçirdək. Yəni orada artıq vaxta bağlılığı olmur. Yəni baxın, bu quşu qoymuruq onun üçün. Bu vaxta bağlı olanlar üçün bizə aydın oldu ki, bu düymə seçiləcək. İndi elə bunu əslində bunu göstərməməli idim sizə, bu konfiguratorda. Lakin ardıcıl olaraq aydın olsun deyə ki, görürsüz bu registr расчетовda bizdə belə bir sazlama olacaq. İndi vaxta bağlı olan əmək haqqı hesablama sistemləri növləri üçün biz bunu təyin eləyəcəyik. Yəni bu sənədin hərəkəti, bu period действия təyin olunacaq, ona görə hesablanacaq. Və yaxud da ola bilər ki, indi nəzərdən keçirdəcəyimiz digər hesablaşma növündə bu quşu qoymayacaq. İndi biləcək ki, harda qoyulmalıdır, harda qoyulmalıdır, indi bizə aydın olacaq. Və keçirik digər əmək haqqı hesablaşma sisteminə. Yəni digər hesablaşma formuna, alqoritminə. İndi bunun adı mən burada rus dilindən tərcümə etdim. Sadə sərf əmək haqqı ödəniş sistemi və yaxud da prostaya сдельная. İndi bu nədir? Onu aydınlaşdıracağıq. Bu sadə sərf, yəni sərf olunan nə deməkdir? Bunu mən sözlə ancaq başa sala bilmirəm, ad tapa bilmədim. Rus dilində prostaya сдельная. Yəni ki, bu vaxta bağlı olmayan hesablaşma, yəni əmək haqqının hesablama sistemidir. Məsələn, İndi sənaye müəssisələrinin birində tətbiq olunan sadə ümumi sərf sistemlərindən
biri də bu sadə sərf sistemidir. Yəni müəssisələrdə ola bilər, hansısa bir sahələrdə bu sistem tətbiq edilə bilər. Burada necədir? Bizdə baxın, görürsüz, sərf qiyməti var. Yəni əməkdaşa və yaxud da işçiyə hər bir məhsul üçün və ya hər hansı bir xidmət üçün təyin olunan sabit bir dəyərdir, sabit bir qiymət kimi bilinir. Bu sərf qiyməti. Yəni burada artıq vaxta bağlılıq yoxdur. Neçə gün işləyib, vaxt nə qədər gedib, nəyəsə bölünməlidir, yox. Yəni sadədir. Vaxta bağlı olmayan əmək haqqının bir növ hesablaşma növüdür, onu nəzərdən keçirdik. Yəni ki, proqramda indi biz yəni mən onu niyə görə nümunə kimi gətirməliyəm? Bilək ki, bu period действиyanı biz haçan istifadə edirik və indi haçan bunu qoymayacağıq. Baxın, bu indi bizim digər vaxta bağlı olmayan bir sistemdir. Yəni bilək ki, sabah bizə belə bir hal yarananda, buna görə işçiyə pul sayıldığı zaman biz hansı obyekti yaratmalıyıq və necə bunu sazlamalıyıq, onu təyin etməliyik. Yəni bu səbəbdən bu nümunəni də nəzərdən keçirməliyik. İndi aydın oldu ki, bu sərf qiyməti hər hansı bir məhsul üçün və ya xidmət üçün təyin olunan sabit bir dəyər, sabit bir qiymət kimi ifadə olunur. Və həmin bu qiymət o istehsal olunan həmin işçinin nə qədər istehsal etdi və yaxud da nə qədər xidmət göstərdisə ona vurularaq onun üçün belə sadə şəkildə görür. Bu da elə demək olar çox asandır. 2/2 kimi. Yəni sərf olunan sərfiyyat qiyməti, yəni işçi hər istehsal edəcəyi məhsul üçün və xidmət üçün təyin olunan qiymət və bu bir məhsulun və xidmət üçün ödənilən müəyyən bir yəni ki məbləğdir və onun sayı. İndi burada sərf qiyməti də fərqli hissəvi, yəni ödəniş ola bilər. Niyə görə? Bu indi bir istehsal edən zaman fərqli məhsullar istehsal eləyə bilər. Onların sayı da yəni ki bir növ bunlar hissəvi də olaraq yəni bölünə bilər. Bir neçə məhsul fərqli qiymət, onların da öz fərqli qiymətləri ola bilər. İndi adı da burada rus dilində сделанная расценка, bir də количество продукции, bir də начислениясы məbləği əldə olunur. Yəni bu metodla işçinin istehsalata və ya xidmət göstərilməsinə olan bir növ töhfəsini işlədiyi müəyyən bir məhsulun sayı və yerinə yetirdiyi xidmətin sayına əsaslanaraq qiymətləndirməyə imkan verir. Yəni ki bu hesablaşma sistemi ilə. Bu da vaxta bağlı olmayan şəkildədir. Yəni qeyd etdiyimiz kimi bundan qabaqki öyrəndiyimiz o iki sistemdə həm sadə vaxta bağlı, saata görə, aylıq aklada görə və yaxud da mükafatlı aylıq akt, misal üçün ödənişə görə olan hesablama sisteminə fərqli olaraq ki, burada vaxta bağlılığı yoxdur. Yəni biz sazlamada bunun üçün vaxt təyin etməyəcəyik. Bu növ, bu hesablaşma növü üçün. Yəni ümid edirəm ki, yəni anlaya bilirik. Yəni bunun, yəni bu qeyd etdiklərimizin 1S proqramlaşdırma ilə nə bağlılığı var? Yəni o şəkildə indi sizə göstərirəm, yəni qeyd edirəm. İndi bir məsələ də var burada. Bu sadə sərf əmək haqqı ödəniş sistemi, простая сдельная ödəniş sistemində də eyni o sadə vaxta görə olan bu birsilər bundan qabaqki qeyd etdiyimizdəki sistemlərdə olduğu kimi bunun da belə bu sadə var. Bir də var, baxın, bu sərf mükafatlı əmək haqqı. Eyni o, yəni ki bu birinci bundan qabaqki slaydımızda olan istehsal olunan məhsula görə və onun sayını vurub əldə etdiyimiz məbləğlə işçi maaşı hesablanırdısa, onun da mükafatlı növü də var, ola bilər. Yəni bunu da niyə görə qeyd edirik? Yəni baxın, indi burada bizim də qarşımıza görürsüz fraksiya olaraq 2 bölmədən ibarət. Birinci bu sərf hesablama, yəni сдельная применение sərf olunan, yəni istehsalatın nəticəsinin məbləği, bu maaş bu şəkildə sərf maaşı bir növ belə götürür. Sonra isə onun üçün yenə də eyni qaydada, yəni üzr istəyirəm, dala qaydaq. Bunun mükafat faizi, yəni müəssisə tərəfindən təyin olunan mükafat faizinə vurulur və 100-ə bölünür və mükafat məbləği əldə olunur. Və eyni qaydada da bu mükafat məbləği həmin bu sərf maaşı, bu növdə alınan, bu hissədə hesablanan məbləğin üzərinə burada üzr istəyirəm toplanmalı idi. Burada mən xəta eləmişəm, yəni düzəldək onu. Burada bizdə vurma yox, toplanmalı idi. Bir də onu da burada elə düzəldim. Həmçində bu slaydı da sizinlə paylaşaram. Yəni bu indi slaydı da ataram YouTube-da baza ilə bir yerdə. Siz onu da yükləyə bilərsiniz. Slayddan da istifadə edə bilərsiniz. Dərsdə toxunduğumuz məsələlər sərahat şəkildə bu slayddan, yəni PowerPoint-da açıb baxa bilərsiniz. İndi gəlin bunu dəyişək. Bizə lazımdır burada çıxma işarəsi olsun. Çıxma deyirəm, toplama işarəsi. Toplama işarəsi olmalıdır. Yəni ki, biz
Biz burada mükafat məbləğini həmin bu sərf üsulunda hesablanmış məbləğin bu sistemdə hesablanmış, yəni vaxta bağlı olmayan, istehsal olunan məhsulların sayına görə hesablanan və yaxud da xidmətin sayına görə hesablanan bu maaşın üzərinə həmin mükafat məbləğini də gəlirik. Yəni bu şəkildə hesablanır. Burada da görürük ki, 2 dənə fərqli hesablaşma növü yaranır. Bir mükafat premiya sərf üçün, bir də həmin bu sərf hesablaşma növü. İndi mən burada üzr istəyirəm, əgər sərf burada сделано премиальная bu yəni ki, rus dilindən yəni bu cür tərcüməsini tapa bildim. Yəni qeyd etdiyim kimi bu əmək haqqı sahəsini o qədər yaxşı bilmirəm. Sadəcə olaraq proqram tərəfindən burada olan bəzi məsələləri, yəni ki, biz sazlayarkən, istifadə edərkən onları düzgün qaydada alqoritmi kodumuzu, yəni sazlamaları etdiyimiz zaman bu məsələlərdə uyğun olaraq etməli olduğumuza görə, yəni qeyd edirəm sizə bunu. Yəni məqsədim sizə əmək haqqını hesablamaq, öyrətmək deyil. Yəni proqramda onun necə mexanizmanı yaratmaq lazım gələcək, onu öyrənirik bir yerdə. İndi bu da adı belə sərf mükafatlı сделано премиальная. Kim düzgün tərcüməsini bilsə kommentariyada mənim üçün qeyd eləyər. Gələn dəfə düzəldərəm bu səhvimi. İndi digər əmək haqqı sistemləri, yəni hesablama sistemləri də adətən indi burada bizim qeyd etdiyimiz, baxın, bu vaxta bağlı, sadə sərf, yəni ki, vaxta bağlı mükafatlı bu əmək haqqı hesablama sistemləri ki var, adətən bu sistemlərdən törəmə olurlar. Yəni ki, bu sistemlər əsasında, yəni bunlar bir növ əsas rolu oynayır. Həmin başqa əgər hesablama növləri, sistemləri varsa, ya da ki, çox sadə bir hesablaşma sistemləri olur, növləri olur. Həmin indi ola bilər ki, yəni fərqli bir hesablama sistemi sizin qarşınıza çıxsın. İndi proqramda təmin etmək istəsəz onu, proqramda onun mexanizmasını, funksionalını avtomatlaşdırmaq istədiyimiz zaman bilək ki, yəni əsasən bunlardır. Yəni burada qeyd etdiyimiz formulalar, alqoritm bu şəkildədir. Ya da ki, lap belə primitiv bir sadə hesablaşma sisteminə misal olaraq akord əmək haqqı sistemini qeyd edə bilərik. Yəni akord əmək haqqı sistemi əslində müəyyən bir işin yerinə yetirilməsi üçün müəyyən bir ödənişi təmin edir. Yəni bu sistemdə işçi konkret bir iş üçün müəyyən bir məbləğ qəbul edir və bu məbləğ əvvəlcədən razılaşdırılır. İşçi işi yerinə yetirərsə ona təyin edilmiş məbləğ ödənilir. Vaxtın nə qədər olduğu da önəmli deyil, yəni vaxta bağlılığı yoxdur. Əgər iş yerinə yetirilməyibsə ödəniş edilmir. Yəni bir növ hər hansı bir sifariş, müqavilə kimi kontrakt əsasında bir işdir. Yəni hətta buna misal olaraq, yəni bu akord əmək haqqı sisteminə, yəni bu hesablaşma mexanizmi sisteminə nümunə olaraq tutaq ki, hər hansı bir işçiyə çuxur qazmaq və yaxud buna oxşar işlərin icrasında istifadə oluna bilər. Yəni ona faktiki bir dənə iş təyin edirlər ki, bu işi görsə akord olaraq və bu çuxuru qazsa, tutaq ki, lazım olan çuxuru və yaxud da ona oxşar digər başqa bir fəaliyyəti, işi icra etmiş olsa, ona görə pul alacaq. Yəni burada vaxt, istehsal elədiyi hansı məhsullara görə yəni hesablanmayacaq. Yəni onun maaşı bu akord əmək haqqı sistemi kimi indi belə adlandıraq, öz gördüyü o işə görə ona pul ödəniləcək. Yəni maaşı elə gördüyü, qazdığı çuxura görə alacaq. Yəni bu şəkildə. İndi bizim bu əmək haqqı sistemlərinin belə təhlilindən əldə edə biləcəyimiz əsas nəticə budur ki, yəni biz niyə görə bunu təhlil edirik? Yəni onu qeyd edeyim. Yəni biz bu başlamaq üçün bəzi məsələlər var ki, bu əmək haqqı ilə hesablaşma mexanizmlarına bağlı, yəni onları ən azı sadə şəkildə də primitiv də olsa anlamalıyıq. Yəni ki, anlamayıb buna gir. Satışda elə idi ki, rahat idi. Yığım registri yaradırdıq, adını da qoyurduq prodaja. Satış sənədləri girirdi, ona hərəkət edir, toplayırdıq, hesabatımızı alırdıq ki, bu qədər satış olub, bu qədər alış olub. İndi biz görürsüz bu maaşdan hesablanması üçün 1S platformasında ayrıca bir mexanizma var. Bu hesablaşma registridir, bu plan vid расчет. Biz bunları elə qoyardıq, biz bunu yığım registrində də eləyə bilərdik də. Deməli burada bəzi nüanslar var ki, biz məsləhət deyil hesablaşma ilə maaşların hesablanması ilə bağlı məsələni biz götürək yığım registrindən istifadə eləyək. Bu düzdür eləyə bilərsiniz. Yəni burada hətta spravочникdən də istifadə, registr svedindən də istifadə edib bunları biz hesabları əldə edə bilərik. Amma 1S platforması bizim üçün çox asan hazır obyektlər verib, mexanizma verib. İndi görəcəksiniz ki, bir dənə bu indi çox danışırıq, bu məsələləri aydınlaşdırsaq və
keçib proqramda bu obyektləri yaratdıqda görəcəksiniz ki, necə asan demiş bu. Necə biz maaşı, tutulmaları, otpuskı, yəni məzuniyyəti, xəstəliklə bağlı, yəni bütün işə iştirak edib, işdə olmamaqla bağlı bütün hesabları, yəni məlumatları necə rahat şəkildə bu registrdən, sorğu ilə, filanla, indi istəmirəm sizə bu əvvəlcədən deyim. Yəni necə rahat biz əldə edəcəyik. Yəni kodla, yazıb sadə kodlarla, ola bilər yox mürəkkəb olacaq. Yəni sadə dərslərimiz artıq bitdi. Yəni biz daha artıq bundan qabaqki proqramlaşdırmanın əsasları mövzusunu qurtarmışıq. İndi çətin. Yenə də çalışacağam ki, çox özüm də sadə başa düşüm. Sizə də sadə belə izah eləyə bilim. Yəni bunları eləmək üçün biz yəni ki, bu məsələlərə toxunuruq. İndi biz bu əmək haqqı sistemi təhlilindən edilə biləcək əsas nəticə odur ki, burada tətbiq edilən hesablanma formaları son dərəcə sadədir. Yəni özünüz gördünüz də. Yəni kalkulyator götürüb əlimizə saya bilərik. Baxın bu formulalardır. Görürsüz, sadə sərf misal üçün qiymət təyin olmuş istehsal olunacaq məhsula görə və onların sayı vurulur, işçi üçün məqbulə hesablanır və yaxud da İşçinin maaşı necə hesablanır? Məsələn, oklad aylıq stavkaya, dərəcəyə görə. İşçiyə maaş oklad, onu bölür normal iş günlərinin sayına, yəni istirahət, bu bayram iş günlərinin çıxmaqla təyin olunur normal iş. Sonra faktiki iş günlərə vururuq və məbləği alırıq. Premiyalıdırsa, premiyasını da hesablayırıq bu oklad məbləğinə görə və yaxud da ən lap sadəsi bu şəkildə saata görə var, saat dərəcəsinə görə, aylıq oklada görə. Yəni görürsüz ki, formulalar çox sadədir. Yəni burada mürəkkəb bir hesablama sistemləri yoxdur, riyazi əməliyyatlar yoxdur. Yəni çox sadə kalkulyatorla belə yəni ki, hesablaya bilirik bu sistemləri. Hətta akord vəbşə asandır. Heç burada hesablamaq üçün bu əmək haqqı sistemində heç bir şey lazım deyil. Onu da təyin edəcəyik necə proqramımızda, yəni onun üçün də hansı növ nə yaratmalıyıq, necə hesablanmalıdır. Görəcəksiniz hamısını. Yəni bir sözlə burada qeyd etdiklərimizdən aydın olur ki, bu hesablama formulları son dərəcə sadədir və hətta belə pis çıxmasın, yəni şey olmasın, birinci sinif şagirdi də əgər kalkulyator götürsə, bu formullara görə əmək haqqını hesablanmasından baş çıxara bilər. Yəni ilk baxışdan burada heç bir mürəkkəb şey yox. Onda qarşımıza baxın, indi burada belə bir maraqlı, məntiqli bir sual yaranır. Bəs niyə hesablaşma mexanizmləri 1S platformasının mexanizmləri arasında, yəni digər bu registr расчет olsun, bu plan vid расчет olsun, bu 1S platformasının bu hesablaşma mexanizmləri digər mexanizmlər arasında niyə görə ən mürəkkəbi, ən biraz çətini sayılır? Niyə görə məhz 1S platforması üzrə verilən imtahanlarda bu hesablaşma mexanizmlə bağlı məsələlərdə ən çox problemə, yəni kim ki gedir imtahan verir 1S platformasından sertifikat almaq üçün bu hesablaşma mexanizmlər zamanı problemlər yaşaya bilər. Niyə görə? Əgər belə baxırıq, hər şey çox sadədir, çox elə rahat formulalardır. Vururuq, bölürük, toplayırıq, məbləği əldə edirik. Proqram da bizim üçün sadə şəkildə hesab. Niyə görə biz ən çətin bu hesablaşma mexanizmi 1S platformada ən çətin mexanizmlardan biri hesablanır, sayılır. İndi bu səbəbdən də gəlin əmək haqqı hesablanma sistemlərini biraz da daha ətraflı nəzərdən keçirdəcəyik. Ancaq inşallah gəlin bu bizim bu dərsin bura kimi, yəni mövzunun bu hissəsinə kimi, yəni bu bizim birinci dərsimiz olsun. Bu hesablaşma mexanizmləri ilə bağlı. Yəni çox uzandı. Yəni burada qeyd etdiklərimiz düzdür, ümumən nəzəri cəhətdən oldu. Çox az arada ona görə mən tez-tez vururdum konfiquratoru ki, gözümüzdə konfiqurator da olsun ki, burada mən sizə qeyd etdiyim kimi maaşları hesablamağı öyrətməyəcəm və yaxud da qanunvericilikdə necədir, sizə mühasibat kursunu keçməyəcəm. Ona görə də tez-tez platformanı açırdım ki, yəni bizim öyrənmək istədiyimiz bu obyektlərə sadəcə olaraq məcburən burada bəzi məsələləri biz qeyd etməliydik. Yəni bu formuladır, bu hesablaşma vaxta bağlılığı nədir, vaxta bağlı olmayan hesablaşma sistemi nədir? Bunları ən azı belə sadə də olsa başa düşməliyik ki, sonra bizə bu qeydiyyat tarixi
tarixi nə idi, onu ən azından başa düşməli idi. Tarixə, dövrə niyə görə bağlıdır? Digər misal üçün uçotlar, yəni misal üçün operativ uçot kimi, idarə etmə uçotu kimi əmək haqqı hesablaşma mexanizmləri ilə deyil, yəni konkret vaxta bağlıdır, perioda bağlıdır. Yəni o səbəbdən də biraz belə nəzəri baxımdan oldu bizim bu dərsimiz. Yəni 1S platformasının hesablaşma mexanizmi. Bu yəni ki, ilk dərsimiz oldu. Bir növ qoyun bu ilk dərsimiz tanışlıq kimi də qalsın. Dərsin bu hissəsində, yəni mövzunu hələlik tamamlayıram və ikinci hissəsində dərsini hazırlayan kimi paylaşacağam sizinlə və orada da biz, yəni indi belə çıxdı ki, biz indi bu dərsdə öyrəndik. Deyirik bir yağdan ki, ən çətin sistemdir hesablaşma mexanizmləri 1S platformasında. Ancaq gördük ki, hər şey belə sadədir. Vur, topla, böl, çıx. Yəni çox sadə şəkildə biz nəticələri əldə edə bilirik. Bəs sual da ortaya çıxır ki, dərsin əvvəlində biz qeyd etdik ki, ən çətin bir mexanizmasıdır, yəni platformamızın. İndi gələn dərsdə yavaş-yavaş ona görə biraz da nəzəri cəhətdən toxunacaq mövzulara. Yenə də baxmayaraq ki, nəzəri cəhətdən qeydlərimiz olacaq, platformanda da sizin qarşınızda bu obyektləri də açıq qoyacağam. Yəni ki, sazlamaları, yəni qeyd etdiyimiz mövzu, məsələ sazlama tərəfdə, yəni platforma konfiqurator tərəfdə də nəyi əks etdirir. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sizdən həmişə keçmiş o biri kursumuzda olduğu kimi hər dəfə videonu bəyənməyi, kanala abunə olmağı və öz suallarınız, fikirləriniz, qeydləriniz, iradlarınız varsa videonun rəy bölməsində qeyd etməyinizi istərdim. Sağ olun, uğurlar.